Garantiya verirsinizmi? Mən özüm istədim bu suala cavab verim. Ümumiyyətlə garantiya verirsinizmi? Yenə deyirəm, zavotdan telefon almırsan ki, bir toxunan əşyadır deyəsən ki, qardaş, bu zavotdan çıxıb işləməlidir. Bəli. Bu birinci məsələ. İkinci məsələ, ə, bu günlər pulu tökən tələbələr universitetdə 4 il ərzində 10 minindən yuxarı pul töküllər. Soruşurlar məndən universitetdən, ə, mənə garantiya versəm işləyəcəm. Xeyr. Təhsilin üçün diplomunu verirsən, 10 min pul tökmüşəm və mən 4 ildən sonra ə e, iş axtarıram. Qapı-qapı gezib iş axtarıram. E, biz isə burada peşə öyrədirik. Bəli. Və bu bir tərəfli olmur. Yəni qarantiya deyə bir şey mən başa düşmürəm ümumiyyətlə. Bu sevgidir. Elə bir ki, oğlanla qız bir-birini -bir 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 bir-birinə sevir. Oğlan qız sevir, qız oğlanı sevmir. Nə olacaq? Bu sevgi olacaq? Təbii ki, olmayacaq. Eyni şey də burada təhsildədir. Yəni əgər sən bu gün təhsildəsənsə, e, müəllimin öyrətdiklərini, müəllimin dediklərini lazımı qaydada yerinə yetirirsənsə, təbii ki, nəticə olacaq. Amma yox, sən oturub həftədə 2 saat, 3 saat öz keşfə görə məşğul olacaqsan və sonda deyəcəksən ki, mənə garantiyə verirsiniz? Yox, sənə garantiyə vermirik. Çünki sən özün özünə laqeyt yanaşdıqca biz sənə necə garantiyə verə bilərik? Bəli. Biraz məsələyə ciddi baxaq. Amma kurs tərəfdən nəyə garantiyə veririk? Biz sənə düzgün resursla təmir eləməyə, düzgün tapşırıqların hazırlanmasına və sualın yaranarkən Sənə bütün suallarını düzgün şəkildə izahatının olacağını qərar tə veririk. Yəni biz bir kurs olaraq sənə öz öhtəçilimizdə olan hər bir şeyin garantisini veririk. Amma artıq sənin tərəfə çəsən öhtəçiliyə biz garant deyilik.